Hər şey bir dəfə ilə heç nə olmaz deyə maraqla başlayır, sonra vərdişə çevrilir və asılılıq yaradır. Və nəticədə dünyada bugün 100 milyondan çox insan qəlyan çəkir və əksər insanlar qəlyanın zərərsiz olduğunu düşünür. Müqayisə üçün deyim ki, bir qəlyan çəkmək 100 siqaret çəkməyə bərabərdir. Azad bir neçə ildir qəlyan hazırlamaqla məşğul olur. Deyir, qəlyan siqaretdən daha fərqli həzz verir və rahatlıq gətirir. Onun sözlərinə görə son zamanlar qəlyana oğlanlarla yanaşı qızlar da böyük maraq göstərir. Ən çox tüstü maraqlandırır klientləri. Tüstünü bol versin, rahat çəkilsin, ağırlıq olmasın. Sulu qəlyan əsasən 18-25 yaş arasında gənclərin marağındadır. Xüsusən siqaret çəkməyən, onun zərərli olduğunu düşünənlər qəlyana daha çox meyl edir. Onların çoxu ətirli qəlyanlardan istifadə edir. Araşdırmalara görə qəlyanın tərkibində nikel, xrom, kobalt və qurğuşun miqdarı siqaretdən daha yüksəkdir. Siqaret tüstüsündə 34-85 nanoqram qurğuşun varsa, sulu qəlyanda bu 6870 nanoqramdır. Bu baxımdan aparılan araşdırmalara görə qəlyan siqaretdən 50 dəfə daha zərərlidir. Qəlyanların özündə güya sudan keçməklə özlərində bir illüziya yaradırlar ki, bu təmizlənir, saflaşır. Xeyr, tam qətranlardır və o qətranın tərkibində kanserogen maddələr var. Kanserogen, yəni kanser şiş deməkdir. Şiş əmələ gətirən maddələr var ki, o da tədricən ölümə aparan bir yollardan biridir. Sulu qəlyan çəkməyin bir səbəbi asılılıqdırsa, başqa bir səbəb də ondan istifadə müddətinin uzun olması və bunun dostlarla söhbət imkanı yaratmasıdır. Çəkənlərin əksəriyyəti qəlyanın daha az zərərli olduğunu düşünür. Onlar nə qəlyanın tərkibindən xəbərdardır, nə də bu barədə öyrənmək istəyir. Digər narahat edici məqam isə bir qəlyanın yüzlərlə insanın istifadə etməsidir. Qəlyanların ağızlığı və suyu dəyişsə də dumanın keçdiyi boru dəyişmir. Bu da bəzi xəstəliklərin nəfəs yolu ilə bulaşmasına səbəb olur. Başlıq dəyişildikdən sonra borudan hamı istifadə edir və hər kəsin ağciyərində nəfəs alma, nəfəs vermə prosesi var. Və hər kəsin ağciyərində olan infeksiyalar, hal-hazırda infeksiyalar həddən artıq çox yayılmışdır və Rus ədəbiyyatlarında onların təkcə qanla yox, bəzən daraqla belə keçə bilməsi, adi əşyalarla belə keçə bilməsi sübuta yetirilir. Ona görə də insan maksimal olaraq özünü qorumalıdır ki, gedib hansısa ictimai yerlərdə həm bu tibbi problemdir, həm də ictimai bir problemdir. Məlumat üçün deyim ki, dünyada ilk qəlyan Hindistanda hazırlanıb, sonra İran, Ərəb ölkələri və Türkiyədə geniş istifadə olunmağa başlayıb. Türkiyədə qəlyan çəkmək ən qədim adətlər sırasına daxildir. Ümumiyyətlə, bu ölkədə qəlyandan istifadə indi də çox populyardır. Qəlyanın İslamda haram olub-olmaması məsələsi isə uzun illərdir müzakirə mövzusudur. Din xadimlərinin bəziləri bütün məmulatlarını halal, bəziləri isə haram sayırlar. Xüsusən sulu qəlyan ətrafında gedən mübahisələr heç səngimək bilmir. Əslində bu yol verilməz haldır. Dinimiz bizə yaxşı işlərə təşviq edir. Dinimiz bizim həm cismanimizi, həm ruhanimizi, ruhani bədənimizi, yəni daxili aləmimizi Allah Təala pak və təmiz görmək istəyir. Qeyd edək ki, dünyanın əksər ölkəsində ictimai yerlərdə siqaret çəkmək qadağandır. Bir sıra Avropa ölkələrində tətbiq edilən bu cür qadağalar digər ölkələr üçün əsl nümunəyə çevrilib. Əfsuslar olsun ki, bu qadağa siqaretdən də zərərli olan qəlyana qarşı qoyulmayıb. Elə qəlyanın bugün ən çox yayılan zərərli vərdişlər arasında ilk pillədə olması da bu səbəbdəndir. Mürvət Salikioğlu, Nurlan Əlməmmədov, xüsusi olaraq Hərəftə üçün.